Gədəbə rayonunda Azərbaycan Respublikasının Silahlı Qüvvələr gününə həsr olunmuş boks üzrə ilk dəfə 20 miqyaslı turnir keçirilib. Yarışın açılış mərasimində Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Torpaqlarımızın bütövlüyü uğrunda gedən döyüşlərdə həlak olan şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad olunub. Allah şəhidlərimizə rəhmət, onun qazilərimizə can sağlığı versin. Tədbirdə vətən müharibəsi iştirakçıları, veteranlar, qazilər iştirak edib. Açılışda Kədəbə rayon Uşaq Kənsa İdman Məktəbinin direktorunun, yarışın keçirilməsinin təşəbbüskarı və təşkilatçısı Seymur Əliyevin, qazinin çıxışları dinlənilib. Söz verilənlər yarışın əhəmiyyətindən, uşaq və yeni yetmələrin vətənpərvərlik ruhunda böyüməsinin zəruriliyindən söz açıblar. Yarışda Kədəbə rayon Uşaq Kənsa İdman Məktəbinin idmançıları ilə yanaşı, Gəncə, Şəmkir, Aqstafa, Qazax, Qərb regionunu təmsil edən 7 komandanın, 100-ə yaxın boksçu qüvvəsini sınayıb. Yarışın keçirilməsinə məqsəd Gədəbəydə bu idman növünə olan marağı artırmaq, onu inkişaf etdirmək, uşaq yeniyetmə və gəncləri boks bölməsinə cəlb etmək olub. Gədəbəy tarixində ilk olaraq boks yarışı keçiririk, belə bir turnir, möhtəşəm turnir keçiririk. Yarışı keçirməkdə məqsədimiz gənclərimizi pis vərdişlərdən kənarlaşdırmaq, narkomaniya mübarizə və gələcəkdə Avropa və dünya çempionları yetişdirməkdir. Xüsusi olaraq mənə dəstək olan Gənclər və İdman Nazirimiz cənab Fərid Qayıbova, Gədəbəy rayonu 100-ü sayılı seçki məntəqəsinin deputatı Sevinç xanıma, məktəbimizin direktoru Eldar müəllimə və mənim şəxsim müəllimim, əməkdar məşqçi Albert müəllimə dərin təşəkkürümü bildirirəm. Gördüyünüz kimi kütlə sayı çoxdur. Çalışırıq ki, əlimizdən gələn eləyək, maksimal idmançıları, rayon cəmatını idmana dəvət eləyək, idmanla məşğul olsunlar inşallah, öz kariyalarını qursunlar idman sahəsində. Maraqlı keçən idman mübarizəsindən sonra ayrı-ayrı çəki dərəcələrində ən güclülər müəyyənləşib. Boks turnirinin qalib və digər mükafatçılarına diplomlar təqdim olunub. Allah'ım.